Fransa Ermənistanı silahlandırmaqda davam edir. Ölkənin Argus qrupunun istehsalı olan Bastion tipli 24 zirehli texnika İrəvana göndərilib. Siyahıya hazırda istehsalda olan eyni tipli daha 26 hərbi maşın əlavə ediləcək. Qeyd olunur ki, Ermənistan bu yaxınlarda Felistan 3 GM220 radarı üçün sifariş imzalayıb Mistral 3 Zenit raket komplekslərinin tədarükü ilə bağlı danışıqlar aparılır. Qeyd edək ki, Fransa və Ermənistan müdafiə nazirləri Felis şirkətinin istehsalı olan 3 GM200 radardın satışına dair saziş və Fransanın Mistral qısa mənzil hava hücumundan müdafiə sistemlərinin gələcək tədarükü ilə bağlı anlaşma memorandumu imzalayıblar.